getirib Azərbaycanı. Sonsuz məhəbbət ürəyimdədir, qüvvəti dizimdə biləyimdədir, torpağının ətri çörəyimdədir. Belə bir dünyadır Azərbaycana, həmişə bahardır Azərbaycana. Vicdanlı bir ləkə götürməz onu, bağçası bir zangal bitirməz onu, övladı dostluğu itirməz onu. Həyat nəfəslidir Azərbaycana, inqilab səslidir Azərbaycana. Hüsnünü qoruyan gözüm var mənim, dağında, daşında sözüm var mənim, zəfər kitabında sözüm var mənim. Bütün varlığımdır Azərbaycanım, bəxtiyarlığımdır Azərbaycanım. Əyləş. Çaşdır. Əyləş. Çaşdırdı özünü uşaq. Gələsən. Yox, Murad da öyrənməyib. Fərhət səndən gelmişəndə, ayrılır məndən düşəndə, saçlarına dən düşəndə, boğaylar illər məni, qınamasın ellər məni, dağların başı qandır, ağır pəyin buludlardır, böyük bir keçmişim vardır, bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin.